xeyir olsun. Hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evimiz satışa çıxıb. Xırdalanda yerləşir. Məktəbin yanıdır. Bayanacağa yaxındır. Xırdalanda yaxşı bir yerdə yerləşir. 2 mərtəbəli, 4 otaqlı. Belə bir həyəti var. Bura oturub durmaq da olar. İstənilən avtomobili salmaq da olar bura. Hər tərəfi cütbaşla tikilib. Etajlar arası mayit kəmərlər atılıb. Fundamenti karkas betondur. Xırdalanda yaxşı bir yerdə yerləşir. Kupzalıdır. Birbaşa asan xidmətdə alqı-satqı olmayacaq. Burada torpaq da mülkiyyətdir, ev də mülkiyyətdir. Belə xudmani bir həyəti var, gözəl bir həyəti var. Görürsünüz, səliqəyə salınıb. Qoşa daşla tikilib hər bir tərəfi. 55 min manata satılır. Burada torpaq da mülkiyyətdir, ev də mülkiyyətdir. Real müştəri əlaqə saxlasın, qiymətində cüzi endirim də edilə bilər. Endirim olunacaq, real müştəri əlaqə saxlasın, görüşəyin, evə baxağın, qiymətində endirim ediləcək. Evin içərisində doğru daxil olun. Belə gözəl bir pləkan qalxır ikinci etaja. Ümumi 4 otaqlıdır, 130 kvadrat metrdir. Deməli, dəhlizdən sağda qonaq otağı yerləşir. Lazımı qədər iri-iri otaqlardır. Görürsünüzmü? Normal ölçülərdə otaqlardır. Bura zaldır, qonaq otağıdır. Pəncərəsi öz həyətinə baxır. Qeyd etdiyim kimi, hər bir tərəfi cüt daşla tikilib, kombi sistemi çəkilib hər etaja. Çox yaxşı da təmir edilib. 55 min manat ilkin qiymət kimi nəzərdə tutulub. Burada yerləşir mətbəx. Gözəl bir mətbəxi var. İri bir mətbəx var burada, görürsünüzmü? Burada yerləşir sanitar qovşaq. Hər etajda var. Sanitar qovşaq hər etajda var. Görürsünüz, aksesuarlar bağlanılıb. Tam hazır vəziyyətdə. Burada pləkanın altında da belə bir boş yer var. Burada da gözəl bir qladovka yığdırmaq olar. Siz Xırdalan şəhərində mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Ekranın sağ yuxarı küncündə nömrələr olacaq. Mənzilinizi, həyət evinizi satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələyin, evinizə baxağın, satışında yardımcı olağın. Ev almaq istəsəniz, ev satmaq istəsəniz, ekranda görünən nömrələrlə əlaqə saxlayın. Satışda hər büdcəyə uyğun həyət evlərimiz var, mənzillərimiz var. Qalxıram ikinci etaja. İkinci etajlarda tam yaxından tanış edəcəm sizi. Buradan mansarada çıxış qoyulub. Böyük gözəl təmir olunub. Burada yerləşir sanitar qovşaq. Buranın aksesuarları bağlanmayıb hələ. Burada yerləşir yataq otaqlarından biri. Qeyd etdiyim kimi, pəncərlərinin qarşısı işıqlıdır. Heç bir maniyyə pəncərlərinin qarşısını kəsmir. Görürsünüz. Burada yerləşir ikinci mərtəbədə yerləşən ikinci yataq otağı. Buradan balkona da keçid qoyulub.
kanalımıza abunə olun. Kanalımıza abunə olun ki, gözəl həyat evlərimiz, mənzillərimiz satışa çıxanda xəbərdar olasınız. Baxıb görüb seçim edib alasınız. Deməli, burada da yerləşir, ikinci mərtəbədə yerləşən üçüncü yatan otağı. Bugünə bu qədər. Sağ olun, salamat qalın.